Tədbiri Musiqi Məktəbinin direktoru İlqar Məmmədov giriş sözü ilə açaraq məktəbin fəaliyyəti və uğurları haqqında məlumat verib. Bildirib ki, Quba rayon Uşaq Musiqi Məktəbində 215 şagird bir çox musiqi aləti üzrə təhsil alır. Verilən keyfiyyətli təhsilin nəticəsidir ki, məktəbin fortepiano ixtisası şagirdlərindən Günəl Məmmədova bir sıra ölkə daxili və beynəlxalq müsabiqələrin qalibi olub və bu uğurlarına görə o, Respublika İncisənət Gimnaziyasına qəbul edilib. İlqar Məmmədov qeyd edib ki, məktəbdə sadəcə Azərbaycanın dahi bəstəkarlarının əsərləri öyrədilmir. Həmçinin onlar burada anılır və yubileyləri qeyd olunur. Bu gündə belə bəstəkarlardan biri olan Arif Məlikovun 85 illik yubileyi qeyd olunur. Məktəbin nəzəriyyə şöbəsinin müəllimi Ülkər Həsənova çıxış edərək görkəmli bəstəkar rəssam Arif Məlikovun həyat və yaradıcılığı haqqında məlumat verib. Bildirilib ki, bəstəkar və rəssam Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi, xalq artisti, dövlət mükafatı laureatı professor Arif Cəhangiroğlu Məlikov 13 sentyabr 1933-cü ildə Bakı şəhərində anadan olub. O, 1958-ci ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını Qara Qarayevin bəstəkarlıq sinifi üzrə bitirib. Həmin ildən orada dərs deməyə başlayıb, hazırda orada professor və bəstəkarlıq kafedrasının müdiri kimi çalışır. Bəstəkar Arif Məlikovun yaradıcılığı, parlaq istedad və özünə məxsusluq ilə səciyyələnir. O, öz əsərlərində milli musiqi ənənələrini 20-ci əsr musiqisinin nailiyyətləri ilə birləşdirərək mütərəqqi təfəkkürə malik sənətkar kimi çıxış edir. Onun yaradıcılığına yüksək ideya, dolğun məzmun, obrazların dərin emosional psixoloji ifadəsi xasdır. Görkəmli türk şairi Nazim Hikmətin librettosu əsasında yazdığı ilk böyük əsəri Məhəbbət əfsanəsi baleti Arif Məlikova dünya şöhrəti qazandırıb. Bəstəkarın sonrakı yaradıcılıq uğurlarından biri özbək yazıçısı Şərəf Rəşidovun İki Qəlbin kitabı əsəri əsasında yaratdığı İki Qəlbin poeması baleti olub. Sonda məktəbin istedadlı şagirdləri və müəllimləri, həmçinin Respublika İncəsənət Gimnaziyasının tələbəsi Günəl Məmmədova Arif Məlikovun əsərlərini müxtəlif musiqi alətlərində ifa ediblər. Bizim məktəbdə hal-hazırda 215 şagird təhsil alır və xalq çalğı alətləri şöbəsindən klarnet, kamança, tar, nağara və s. Fortepiano şöbəsi üzrə skripka ixtisası, fortepiano və s. Bütün, demək olar ki, musiqinin bütün alətləri üzrə məktəbimizdə uşaqlar təhsil ala bilir. Bugün bizim böyük bəstəkar, canlı korifeyimiz Arif Məlikovun 85 illik yubileyi. O həm bəstəkar, həm rəssam kimi böyük fəaliyyət göstərib və onun tədbiri keçirilib.